son günlər baş vermiş Kür çayında bol sulu su artımı, Kür çayının yuxarı hissəsindən baş verən müəyyən daşqınlar, su anbarlarından buraxılan müəyyən sular Neftçay rayonunda öz təsirini göstərmişdir. May ayının 16-sından etibarən 23-nə kimi Kür çayında suyun artımı 2 metrə, bəzi yerdə 2 metrə yarım kimi artmışdır. Hal-hazırda Kür çayında suyun səviyyəsi stabilləşib. Demək olar ki, Neftçay rayonu üçün stabildir.